Tərtər və Ağdamda fəaliyyətə başlayan Gənclərin İnkişaf və Kariyera Mərkəzinin nümayəndəliklərinə gənclərin əlavə bilik və bacarıqlara yiyələnməsi üçün müxtəlif peşə təlimləri və ustad dərsləri, təhsil və təcrübə proqramları, görüşlər, seminarlar, intellektual oyunlar və digər tədbirlər təşkil olunacaq. Regionda yaşayan gənclər nümayəndəliklərin imkanlarından faydalana biləcəklər. Müxtəlif proqramlarda müraciət və onlarda iştirak etmək imkanı qazanacaqlar. Bunun əsas məqsədi gənclərin dövlət gənclər siyasətinin fəaliyyətinə uyğun olaraq inkişafını təmin etməkdir və bu məqsədlə də artıq bu günlərim 21-ci və 22-ci nümayəndəliklərimizin açılışındayıq. Bu açılışlar aprelin sonuna qədər davam edəcək və say 56 olacaqdır. Bu bizim üçün buranın açılmağı çox sevindirici bir haldır ki, Ağdamın gənclərinin artıq toplaşmağa bir belə deyək bir yeri var, bir ünvanı var, bəli. Onun yarıdan çoxu demək olar işğalda olduğu üçün bizim gəncləri belə tədbirlər keçirməyə, gənclərlə daha çox maraqlanmaq üçün belə qurumlar yaranmağı çox önəmlidir. Kariyera mərkəzinin yaradılmasında əsas məqsəd gənclərin inkişafına dəstək olmaqdır. Daşqın Abdullayev, Nərim İbrahimova, Tərtər, Ağdam.